Fərhad Əhmədovun köməkçisi bütün sirləri açdı. Xəbər verdiyimiz kimi Azərbaycanlı milyarder Rusiya Federasiya Şurasının keçmiş üzvü Fərhad Əhmədov ətrafında qalmaqal getdikcə daha ciddi xarakter almağa başlayır. Fərhad Əhmədovun köməkçisi Ruhəngiz Seyidova Manşetaza müsahibəsində Fərhad Əhmədov barəsində yayılan iddialara cavab verib. O milyarder iş adamının Dövlət Təhlükəsizlik Xidməti tərəfindən dindirildiyi, ölkədən çıxışına qadağa qoyulduğu, eyni zamanda Rusiyaya casusluq etdiyi ilə bağlı ittihamlara da münasibət bildirib. Köməkçisi deyib ki, Fərhad Əhmədov hazırda evdədir və səhhəti də normaldır. O iş adamının saxlanılmadığını bir şahid kimi Dövlət Təhlükəsizlik Xidmətinə dəvət olunduğunu deyib. Onun sözlərinə görə Fərhad Əhmədov ev dustaqlığına buraxılmayıb, eyni zamanda Azərbaycanı tərk etməsi ilə bağlı da ona qadağa qoyulmayıb. Stat. İş adamı DTX-yə niyə dəvət edilmişdi sualına cavabda isə köməkçisi deyib ki, Babək Səmidinin yayılmış məlum səs yazısı ilə bağlı Fərhad Əhmədovdan ifadə alınıb. Seyidova eyni zamanda o səs yazısını Fərhad Əhmədovun yaymadığını da iddia edib. Stat. Bu videonu yayanlar digər adamlardır. Nə məqsədlə yayıblarsa, onu da Dövlət Təhlükəsizlik Xidməti araşdırıb tapmalıdır. Bütün internetdə var ki, bu səs yazısı Fərhad Əhmədovundur. Yəni bu internetdə artıq var. Fərhad Əhmədovun o sualları Babək Səmidliyə verməkdə, eləcə də o səs yazısını yazmaqda məqsədinə gəlincə, milyarderin köməkçisi deyib ki, Babək Səmidli özü xahiş edib ki, Fərhad müəllim onun səsini yazsın. O başa düşürdü ki, müharibədir, hər an hər şey ola bilər. İstəyirdi ki, səsi yazılsın və sonra onun ailəsinə verilsin. Müharibə ilə bağlı bir sıra düzgün məlumatlar yazılsın və lazım olarsa cənab prezidentə çatdırılsın. Fərhad Əhmədovun Rusiya casusu adlandırılması ilə bağlı iddialara isə köməkçi reaksiyası sərt olub. Fərhad müəllimi Rusiya casusu adlandıran adam özü casusdur. Bunu deyə bilərəm. Göyçaydan aralanmayan bir adam necə casus ola bilər? 44 günlük müharibə zamanı mən onun köməkçisi kimi orduya yardım göndərilməsi barədə ondan o qədər tapşırıqlar alırdım ki, Babək Səmidinin Fərhad müəllimi su qovuşuna dəvət etməsinin səbəbi də təşəkkürlə bağlı olub ki, buyurun, gəlin, baxın nələr baş verir, erməniləri necə əzirik. Fərhad Əhmədovun Azərbaycan Silahlı Qüvvələrinin Ali Komandanlığı ilə əlaqəli informasiya şəbəkəsi yaratdığı bildirilir və onun yaxın keçmiş Azərbaycan Ordu Komandanlığında yüksək vəzifələrdə çalışmış aşağıdakı şəxslərin konfidensial danışıqlarının audio yazısını apardığı da deyilir. Siyahıda aşağıdakı vəzifələrin adları var. Rövşən Əkbərov, Vahid Əliyev, Hikmət Həsənov, Babək Səmidli. Göründüyü kimi sadalanan şəxslərdən 3-ü 2020-ci ilin sonlarına qədər ölkənin ən elit hərbi təhsil ocağı sayılan Naxçıvanski adına əlahiddə ümum qoşun məktəbini bitirib. Bundan əlavə onların hər biri xaricdə, Ukrayna, Rusiya, Çin, Türkiyədə əlavə hərbi təhsil alıb. Siyahdakılardan 3 nəfər isə 2020-2021-ci ilə qədər yüksək ordu komandanlığının tərkibində olub. Həmçinin sadalanan şəxslərlə 2-ci Qarabağ müharibəsi başlayandan az sonra Silahlı Qüvvələrin Baş Qərargah rəisi vəzifəsindən uzaqlaşdırılan Nəcməddin Sadıqov arasında da əlaqə olub. Nəcməddin Sadıqovun Rusiyanın adamı olması, ona qarşı rəsmi Moskvanın xeyrinə casusluq etməsi ittihamı isə hər kəsə bəllidir. Rusiyalı milyarderin yüksək vəzifədən 3 general və 1 polkovnikin danışıqlarının audio yazısını aparması isə əlbəttə hansısa biznes maraqlarından irəli gələ bilməz. Nəzərə alsaq ki, həmin zabitlər ordu rəhbərliyində yüksək vəzifə tutub və bir çox məxfi məlumatlara malik olublar, onda Əhmədovun əməlinin səbəbi ilə bağlı xeyli versiyalar irəli sürmək mümkündür. Milyarder məxfi məlumatları digər ölkəyə, Rusiyaya ötürmək üçünmü əldə edib? Suallar çox, bunun cavabını isə istintaq müəyyən edəcək.